Selamlam. Bugünləri sizi mənim yeni çantamla tanış eləmək istəyirəm. Bu çantanı yeni almışam. Özü də İtalyan dizaynının hazırlanmış bir çantadır. İtalyada yaşadığıma görə bu çantanı özüm üçün hədiyə etmişəm. Roma'da mən bu çantanı gördüm 56 euroya, lakin mən onu daha ucuz qiymətə almışam. Çanta deməli bu şəkildədir. Arxasında da bir cibi var, bəlkə görürsünüz. Belə bir gizli cibi var. Gizli cibi desək buna. Okay. Və bambuk ağacından, bambuk deyirik də, biz də bambuk deyirdiyimizə görə bambuk ağacından hazırlanmış bir çantadır. Deməli, çanta bu şəkildə açılır və içi də görürsünüz dəridəndir. Məxmər dəridir. Və içində təbii ki, şeylər var, kağız falan. Aha. Və burada dəri olduğu yazılmışdı. Biraz çantanın içində dəri olduğu da yazılıbdı. Yəni, burada bu şəkildə göstərim. Okay. Onun harda hazırlandığı və nə olduğu, dəri olduğu hamısı burada yazılmışdı. Çantanın içində bir balaca cibi də var. Görürsünüz, balaca gizli cibi də var. Deməli, bu çox gözəl bir çantadır. Niyə görə? Çünki bu bizə, mənə daha doğrusu, Gucci bambu çantasını xatırladır. Bilmirəm, bilirsiniz ya yox. Lakin, tam Gucci olmadığına görə, yəni Gucci çox baha olduğuna görə, bu isə münasib qiymətədir. Münasib deyərkən, yəni 56 euroyadır, Romada o qiymətədir. Ancaq mən onu 28 euroya tapdım. Yəni, çünki mağazin bağlanırdı və onun sahibi də bu çantanı elə ucuz qiymətə qoymuşdu. Mən də ona endirimlə 18 euro pul təklif elədim və o da mənə bunu verməyə qərar aldı. Çünki dəri tam olaraq çantadır. Çanta tam dəri çantadır və istəsəz bunu yəni gündəlik götürə bilərsiniz. Amma daha çox biraz elegant olduğuna görə, elegant çanta olduğuna görə bunu axşam gedə bilərsiniz geyindiyiniz hər hansı bir paltarla falan. Ziyafətə gedərkən də elegant və gözəl görünəcəksiniz. Bu, bugün olan çantamdır. Bunları almışdım özüm üçün və sizinlə də bölmək istədim. Bilirsiniz ki, İtaliyada dəri çantalar hazırlanır və çoxlu masterlər, ustaları var, ustadları var ki, onlar dəridən çox gözəl çantalar hazırlayırlar həqiqətən də. Hamısı əl işlidir. Və bu əl işi o qədər gözəldir ki, hətta yəni mən bu çantaya baxdıqca baxmaq istəyirəm. Necə düzəldiklər, necə qəşəng hazırlayıblar, yəni çox gözəldir. Və sizin özəlliyi də Gucci çantasına, Gucci bambuya çox oxşarlığına görə almışam. Yəni, onu bilirsiniz ki, Gucci çantaları bambu ağacından tutacaqlar hazırlayırlar. Və sadəcə bir fərqi bu bağlanan yeridir. Burada qızılıdır, lakin orada sadəcə bax, bu hissəsi var və s. Bunun bir bej rəngini də görmüşəm. Çox onda çox gözəldir, çox gözəldir, bəyəndim. İndi görək, qismət. Hələ ki, bunu götürüm, sonra qalsın o birisi. Bir başqa çanta da özümə zakaz etmişəm və gəlir. Onu da sizlə, onun da, deməli, onun haqqında da paylaşacağım. Sağ olun, bu qədər.